Nurani, Reksane, İsmailova'nın kızı, Genç İfası, Aysun, İsmailova ile Repçi, Gurdun, sevgili olması barədə şayələr yayılıb. Big Az, Qafqaz İnfoya istinadən xəbər verir ki, onların maçın reality şovunda yaxınlaşması daha sonra Qurd oyunu tərk edərkən Aysun'un ağlaması iddiaları daha da gücləndirib. Aysun yarışmanın ötən günkü buraxılışında məsələyə aydınlıq gətirib. İsmailova Repti ilə münasibətinin olmadığını bildirib. Mən Qurdla çox yaxın dostam. O show biznesdə kişilər arasında mənə ən yaxın olan insandır. Oyunda da Qurd nə deyirdisə onunla razılaşırdım. Çox güvəndiyim insanlardandır. Mənim heç kəsdən qorxacağım bir şey yoxdur. Olsa açıq-aşkar deyərəm. Başqa yerə yozulmasın.